İspaniya koronavirus pandemiyası ilə əlaqədar bütün əcnəbi vətəndaşlar üçün ölkəyə girişi bağlayır. Galanews.com saytı xəbər verir ki, bunu ölkənin xarici işlər naziri Retno Marsudi deyib. Onun sözlərinə görə ölkədə koronavirusa yoluxmanın əsas mənbəyi xarici ölkələr, xüsusilə də Avropa və Amerika Birləşmiş Ştatlarından gələnlərdir. Sərhədlərin bağlı qalacağı müddət isə hələ ki açıqlanmayıb. Qeyd edək ki, bu günə də İndoneziyada 1414 nəfər koronavirusa yoluxub, 122 nəfər virusun qurbanı olub.